Salam, əziz və hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik, uşaqlarınız olsun. Sağ olun, gəlin sizə də olun. Maşallah, dəyərli izləyicilər, Nuraynə bacı ustalarımıza çox gözəl xidmət edir. Hətta saat 12 deyil, yəni 12 olmamış ustalarımızın abedini hazırlayıb, uşaqlarınız olsun. Bu izləyicilərimiz də bilsin, izləyicilərimiz həmişə istəyir ki, ustalarımız siz törəniz yiyin. Ustalarımız yaxşı yemək yesin, çünki onlar əziyyət çəkir, sağ olsun. Nuraynə bacı gözəl kənd çolpasından çığırtma kartuşkası da bir öründə, nuş olsun, nuş olsun. Bəli, biz Köçəri kəndindəyik, Bayram qardaşın həyətindəyik, Bayram qardaşın evinin tikintisinə başlamışıq. Xeyrxalq insanların maddi dəstəklə Bayram qardaş sizi xoş gördük. Sağ olun, sağ olun. İlves fəaliyyəti bundan ibarətdir. Sağ ol, çox sağ ol. Qısa. Allah ömür versin. Deməli, uşaqlar çörək yeyir, dəyərli izlədilər. İnşallah çörəklərini yeyəndən sonra gedən işlərin bağlı sizlərə məlumat verəcəyik. Natiq qardaşın da həyətində hal-hazırda Talev ustamız və Şəhliyar qardaş işləyirlər. Orada da kanalizasiya və digər işlər görülən. Nuraynə, salam. Bu günə bir daha şükür olsun. Sağ olun, şükürü gününüz olsun. Ustalarımızı yeməyəni yama tez verim sən, Nuraynə. Ustalarımız deyirəm, aç qalmasın, aç qalırlar birdən. 12 bir şeydir, daha qadan alın. Nə bilmirəm, çəkək. Çalış bir də verir ki, qoy. Biraz da açsınlar, iştahlı yesinlər. Dilləmir, adam sevinir. Hava xoşlar olsun, nə yiyirlər, nə ətlərsə, hava xoşlar olsun. Təşəkkür edirəm, təşəkkür edirəm. Yəqin sevindinlər, tələsiz. Allah həmşə sevindir. Allah da onu sevindirsin. Mənim bu üç dənə qızımı sevindirmək mənə dünyadır. Allah ömür versin. Allah onların kömək olsun. Allah ömür versin, bu üzə şiçin. Allah onları sevindir. Təşəkkür edirəm. Mən çox sevinmişəm, büyünk günümdə. Bəli, dəyərli izləyicilər, biz də sevindik. Biz də Nuraynə bacının sevincinə qatıldıq. Bunu biz yox, elə hər birimiz, bütün izləyicilərimiz qatılır bu sevincə. Çünki bir Azərbaycan insanının evi tikilir, buna sevinməmək ancaq və ancaq olar ki, buna kim sevinmirsə, bu işlərə kim sevinmirsə, ola bilsin ki, bir o qədər də vətənə, millətimizə canı, nə bilim, belə deyək də, lap qobud desək, yanmayan insan olar ki, bir ananın üç övladı üçün ev tikilirsə, ona gələcək qurulursa, buna sevinməmək ancaq və ancaq, nə bilim, digər bir millət olasan ki, buna sevinməyəsən. Amma əsl Azərbaycanımızın vətəndaşları, əsl bizim millətimiz bu işlərə sevinir. Həm də sevincdən də əlavə onların dəstəyi ilə bunların hər biri tikilir. Deməli, burada iki qan sevinç var. Həmi yardım edirlər, həmi də sevinirlər. Allah həmişə sevindirsin. Bəli, işimiz gedir. Gördüyünüz kimi simentimiz, qumumuz, tikinti materialımız əlimizdə var kifayət qədər. Ustaların pulundan kifayət qədər vermişik. Ancaq dəstəyinizə hər zaman ehtiyacımız var. Bir daha müraciət edirəm və xahiş edirəm, dəyərli izləyicilər, dəstəyinizi əsirgəməyəsiniz. Bax, hər iki evdə həmi Natiq qardaşın, həmi də Bayram qardaşın evindən, Natiq qardaşın evində iş yekunlaşmaq üzrədir. Ancaq kifayət qədər borç var. Bayram qardaşın da evində demək olar ki, 40% iş görmüşük, yerdə 60% işimiz qalıbdır. Bizə də kifayət qədər vəsait lazımdır. Bax, misal üçün, bu evi sona gətirmək üçün bugündən belə bizə 15-20 min manat civarında, 15-20 min manat civarında vəsait lazım olacaq. Xahiş edirəm, 5 manat, 10 manat, həmişə olduğu kimi, dəyərli dostlar, həmişə necə dəstək olmuşsunuz, qülbünüzdən nə gəlib, bizdən əsir gəlməmişsiniz, elə onu istəyirəm. Bir də kənardan biz vəsait yardım istəmir. Elə bu 350 nəfər ki, bizə daimi dəstək olur, onlardan xahiş edirəm ki, imkanınız çərçivə daxilində gücünüz nəyə çatır, elə bu günlərim, ya Allah, bismillah deyib, bax, bu 10 manatı qoy, göndərim xeyriyə üçün, qoy, bayramın evi tikilsin, bayramda, bax, bu evdə xoşbəxt olsun, Natiq kimi, Elşən kimi, Elnarə kimi, Günel kimi, Xəyyəm kimi, Nurlan kimi və digərləri kimi qoy bayram da xoşbəxt və balalarını xoşbəxt saxlasın. Bayram üçün həqiqətən xoşbəxtlik olar ki, rahat evdən durub, işə gedib pul qazanır və axşam olanda çox rahat, çox sevinə-sevinə gəlir evinə. Bunu yaşayanlar bilir, bunu biz yaşayırıq deyə deyirəm. Dəstək, ancaq və ancaq maddi tərəfdən dəstəyinizi xahiş edirəm.
bizden əsir gəlməyəsiniz. Buna ilə məndən bu qədər, bəlkə nəsə bir ürək sözüm var. Mən də istəyərəm ki, əmrlərimə, o qardaşlarıma, bütün ordumuzdan bizə ki, kim kömək durubdu, kim kömək eləyib inləyənə qədər sağ olsunlar. Allah köməklər olsun. Eynən bəri həm üçüldü ərzaqımıza, həm belə evlərə başlayıblar. Allah həmimizin canı sağlasın. Qazaşları bol olsun. Hər yaşan qardaş, sənlə bərabər. Təşəkkür edirəm. İndi ki, hər birisindən xahiş edirəm. Kimin gücü nəyə çatır? 5 manat, 10 manata. Mən yazıqam, mənim yemə kömək eləsinlər. Mənim birim film yığmışam, çölə çöldə qaldı vallaha. Hər birisindən kömək istəyirəm. İnşallah. Qapımız hanı be? Qapımız deyir oradadır. Sevindin qapımız gəlməyə. Çox sağ olun. Allah sizinlə köməyiniz olsun. Ayırsın. Qulağıma gəlib çatırdı ki, deyilmişsən ki, şöyle nayarla, Elşan qardaş heç olmasa qapını verər bizə, ev tikmədi, tikmədi. İlk dəfə dedim. Ürəyindən keçirmiş ki, elə bilmirsən verməyəcəyik. Dedim indi Allah elə qapını verir, elə qapını qalmış üstünə. İndi şükür ki, gəldi qapıda çıxdı, sağ ol. Allah köməyin olsun. Çox sağ ol, çox sağ ol. Allah sizi sevindirsin. Çox sağ ol. Bayram qardaş, bilirəm, sən mənim kimi danışmaqdan bu da qədər də aran yoxdur, mən də ailə sən xəsiyyətləyəm, danışmıram. Amma indi istəyirəm ki, bax, bu kadr düşsün tarixə. Yəqin ki, evimiz tam tikilib başa çatandan sonra bu çəkilişi verərik. Evimiz tam başa çatandan sonra nəsə bir ürək sözün olacaq bizə. Olanıyormuş. İnşallah, Allah sənə əmr versin. Bayram qardaşı, izləyəcəyimiz çox istəyir. Yəni, elə bəzi çox danışıb baş ağrıtmaqdansa, lazımsız danışmaq, danışıqdansa elə susmaq daha gözəldir. Belə də bir misal var. Danışmaq qızıl gümüşdürsə, susmaq danışmaq gümüşdürsə, susmaq qızıldır. Deyəsən Elnarə bazı da burdadır. Hə, burdadır. Elnarə bazı da mənə köməyə gəldi, mənə köməyə. Hə, Elnarə də bir ikisinin yolun gedir də, gizlənib kamerada. Hə, Elnarə. Sabahın xeyir. Niyə həmişə maşallah kameramızı görəndə gəlib salamlaşırdın. Sabahın xeyir. Yoxsa diş görürdün. Hə. Kömürsən? Hə, mənə kömürsən. Kömür. Elnarənin ürəyi budur. Bax, budur Elnarənin ürəyi, dəyərli izləyicilər. Elnarə vardı, Elnarə bizim layihədə ən ürəkli bəlkə də deyərdim ki, insandır. Sağ ol Ayşan qardaş. Mən də bütün izləyicilərimizi salamlayıram. Bizə dəstək olan bacı qardaşlarımı salamlayıram. Allah hər birindən razı olsun. Kim ki Nuraniyə dəstək olur? Nəyin ki Nuraniyə? Hər birimizə dəstək olanların Allah ömürlərini uzun eləsin. Burdan Əmirxan əmini, Elan anamızı, Sevda anamızı, Sənibər bacımızı, Elyarəmizi, hər birini salamlayıram. Ürfət qardaşım, hər birilərini salamlayıram. Allah köməklər olsun. Bizə çox dəstək olubdur. Xüsusən də burdan öz anamı çoxlu-çoxlu salamlayıb, öpüb bağrıma basıram. Çox sağ olsun. O ki, Şahnaz bacını, Nuranə bacını, yaxud Şahanə bacını, Günel bacını, məni ki sevindirir, Allah da onu sevindirsin. Gec də olsa mən İşdə olduğum, burada olmadım. Gec də olsa ad gününü təbrik edirəm. 100 yaşasın. Ömrü uzun olsun. Minnətdaram. Sağ olun. Həmişə mehriban olun. Mehribançılıq olan yerdə həmişə bərəkət olur. Bilirəm Allah. Razı olsun. Pələkən usta mı sana? ABD evində eləyir. ABD burada yetkincənin evinə gələr. Elə. ABD eləyir də. Hə, eləyir. Hə. Belə. Qapıya görə də çox sağ ol Ayşan qardaş. Halal xoş olsun. Ürəyinə görə versin. Onu təşrif eləyən qardaşın da Allah canı sağ eləsin ki, onu sizə hədiyə eləmişdi, sizə Nuranə bacı hədiyə elədi. Bəli, onu bizə... Hərinizin ürəyinizə görə versin. Demişəm. Hərinizdən razı olsun. Rahib qardaşla Rəhman qardaş bizə hədiyə eləmişdi, mən də Bayram qardaşa hədiyə elədim ki, qoy... Bir də sənin o anayın qarşısında baş əyirəm. Elə demə, baş əyirəm sözünü demə sən Allah. Allah haqqı, sizə qurban olum. Elə demə, elə demə. Hərdən birdən işdə el olurdu, insan olurdu ki, telefonda izləyirik də bizdə işdə olmurdu. Siz ki o Firuzəni sevindirdiniz, ey üç uşağına. Firuzə kimdir? O, Qaraqonu tərəfdə olan. Üçlü, dörtlü. Üçlü, dörtlü uşaq olan. Allah da sizi sevindirsiniz. Həqiqətən də elə bir ki, getdiniz bir məşəddə ziyarət elədiniz, gəldiniz. Təşəkkür edirəm. Elə çarəsiz gündə idilər onlar. Təşəkkür edirəm. Allah ürəyinizə görə versin. Minnətdaram, minnətdaram. Deməli, dəyərli izləyicilər, hələ ki ustalarımız işləri ayaq altı hazırlamaqdan ibarət olub. Deməli, işə indi başlayırlar. Yəni, dünəndən bugün ancaq ayaq altıları quruxdular.
Yani bildiğiniz gibi ayak altı vacib olan bir şeydi evde. İşlenen zaman. İnşallah da erişecekler evimiz. Özünüz de görsünüz. Böyük evdir. Rahat şekilde Allah'ın kömürlüğüyle dikilir başa satar. Yəqin ki Bayram kardeşinin evinin aboyunu hansısa bir kardeşimiz öz üzerine götürür. At çəkmirəm. İndidən kim istəsə aboyu, kapıları bax bizə deyib bizi sevindirə bilər ki biz də sevinə-sevinə böyük ailəmizə bunu çatdıraq ki artıq kapılarımız və deməli aboylarımız hansısa kardeş tərəfindən öz üzerine götürürdü. Yani Bayram kardeşinin evine cəm şəkildə 3 kapı ihtiyac olacak. Yani bu da en maksimal halda 600 manat vəsait edir. 600 manat aboy da elə bir o qədər də 600-700 arası da aboyumuz eləyər. Kim istəsə bizi bu məhərrəmli ayında sevindirə bilər. İndidən sevindirə bilər ki biz hər gün daha da ruh yüksəliklə, daha da həvəslə işlerimizi görürüz. Çünki biləndə ki evimizin hansısa bir nəyisə qabaqcadan hansısa bir xeyirxah insan tərəfindən sifariş verilib, onda biz daha da ümidli, daha da sevinə-sevinə işlərə başlayırıq. El gün sizdə var olsun, əlləri, qolları ağrımasın. İnşallah. Deyirsən, hörgüstamız bir gün qutara biləkən. Bir gün biləkəndən qutaracaq. Mən inanmıram, qutara biləyim. Yox, qutaracaq. 100%. Ha, 100%. Qapı hündürlüyü düz gəlir. Ola bilsin hündürlüyündən də bəlkə biraz Allah. Gördüm 8 sm fərqi var. Seyf qapının. Ensizdir. Enlidir. Buradan enlidir. Bu deyirəm də bunu usta standart qoymayıbdı. Mən elə baxan kimi qoydum. 120 qoyub. 120 qoyub. O da nə qədərdir? 123 bunu qoyub, o da 115-dir. Böyrünə nə yemək olar? Yığacağıq. Elə. Qapıların hamısını başı yenəcək. Bir də hamam qapılarını yendirəcəm ki, qoy hamısı səviyyəsi eyni olsun belə. Hə, başa düşdüm. İndi ustaya deyirsən bir qutaracaq, bir pul verilməlidir. Hə, onu qutarandan sonra verəcəm də. Mən ona inanmıram bir qutar. Onu verməyəcəm, narahat olma. Yox, bax şey deyirəm, özümüz də gələcəyik ikinci çəkilişə. Demişəm ki, amma bu tezliklə qutara bilməz. Qutaracaq. Nə nəyə qalıb ki? Qutarsın ki, içində zəmin olsunlar. Prosto ölçüb içə biraz çox vaxt apardı. Deyirəm də bunu qeyri mümkündür bir gün qutara Elgin. Yox, qutaracaq, narahat olma. Deyir qutaracam da sabah. Yox, dediyinə baxma. Deyir olsa deyir qutaracam. Heç nə. Biz onsuz da burada olacağıq, təhvil götürəcəyik. Özümüz şəxsən təhvil götürəcəyik Elgin. Pləkən işi biraz incə işdir. Burada bir kusur qalanda bizə problem yaradacaq. Sonra ha. Dəqiq görür. Hə, gözündə nəzarət edirsən də. O sürücünün pulunu 20 manatla axşam. Hə. Hələ elə mən sağ. Bura nə verəcək? 70 mana 20 manat. 10 manat var səndə. Yox. Var ya, amma mən harda xırdalayacağam bunu? Yox, sən mənə 10 manat verərdin, mən sənə 100 manat verərdim. 70 pləkən ustasına verərdin. 20 manat da ver qadanam. Bir bu, şey, axşamki materialı gətirən sürəcəyə. Pulu göstər, bizim çəkiliş. Hə. Tarminizə pulum vermeyecek. Yok yok Elgin, heyli söhbət olmayacak qadan al. Bak görsən burada ustalar pəncərə, hamamın fortiskalarını həmi normal qoyubdur, həmi də standart qoyub. Bu natıqın evində. Bir az qoyub, yenidən aşağı qoymalıydı. Bir az sündürü qoyub. Pəncərə başına bərabər gəlməlidir, indi ustanın da qanama. Hündürün ziyanı yoxdur, hündürün ziyanı yoxdur. Öndürün ziyanı yoxdur. Bu natıqın evində onu niyə heylə qoyubsa Əsad usta heç maaş çatmadı. Onların hamısına biz düzəliş edəcəyik burada. Dəqiqə, sıvaqdan için sıvayıb dərhal ötürün sıvayasın. Hə, sıvaq için qutaracaq. Aha. Pol patolo qutaracaq. Hə. Maliyara birimiz başlayıb, birimiz də kafelə başlayacaq. Daha heç deyə eləm ki, ardızıl geçsə bizim də işimiz tez qutaracaq. Hə, da ancaq, sən də bu burada iş elə olacaq ki, ta burada nəsə fikirləşməyəcək, görəm bunu eləyə, eləməyək. Material da alanda elə alacam ki, ta heç nəyin dalınca yol uzaqdır, material dalınca getməyik. Bir partiya polu alıb, polu vırarıq.
İkinci parkaya patolog olurum. Ay yaşa. Deməli əsas birinci işin sıvaqdır. Çöllü içili sıvıyıb. Çöllü içili sıvaqdır. Rəngin vurmayasan da? Yox, qurusun. Hə. Rəng işin axırdadır. Hə, rəngi lap axırda, iş qutarandan sonra. İş qutarandan sonra. Hə, çünki işləyirik ləkə məkə əlimizdən. Çöllün istiyaşkasına qədər. Rusiya telefonu aç. Palçıq işin qutaracağam ki, da palçıq alır. Yekə telefonu gətir, görə kimdə zəng eləyən. Nətər qardaş? Palçıq işin qutaracağıq. Əsas palçıqdan qutaraq. Gedir qaynasın da dərsi. Prost təzə başlamışıq da, əyəq altı da görsən də çəyə, nə qədər taxta yığmışıq ora. Hə. Bayram kömək eləyə bilirmi? Hə, kömək eləyir. Çatdıra bilərsən bayram? Çatdıra gedirəm. Hayır, böyükəm o. Böyükəm o, Ruslan kim idi? Hə? Yaxşıcım keçirdik. Elə. Səsat denən əmi, atam çəkilişdədir. Səsat denən çəkilişdədir qadınam. Otağımda da bu pillardan varmışıq. Başlayıram nümayət durmağa. Deməli, dəyərlizdə də bu pləkən proyektimizdə ilkdir. Yəni, belə bir quruluşda pləkən. Pləkən həqiqətən bir gözəllik verəcək evimizə. Deməli, sağında her gün. Sağ, sol spinkalar olacaq. Spinkalar. Mən istəyirəm ki, elə sağda sağda. Bir dənə də əl yumaq üçün tulpan qoyaq. Tulpan nə deyirlər? Tulpan deyirlər, nə deyirlər, hə? Tulpan. Hə, bir dənə düzgün sağda, girişdə sağda, hə? Yaxın da mətbəğə. Olar. Hamamdan çəkib bir dənə. Olar. Çöldə əl yumaq üçün. İnşallah, onun hələ vaxtına var da. Vaxşı deyirəm, elə belə nəzər tutmuşam. Heç nərgi, siz də işə başlayın, qadan alım. Bizim vaxtımız var ya, bəlkə də biz naqitlə də gedə bilərik. Bəlkəm də. Kanadas yəni qazdım, o anaraq darızlar, o da dəyəni işə gedir. Nə? Onda xarab idi, danışmaq olmadı. Və nəsər olacaq kanadasiya məsələsi? Qurbanı yerin çəkmək lazımdır, bilməm, şəhərlər nəsə adam axtarırdı. Dedi görə kiməsə deyəcək. Heç nə. Onda bir orada gəlsək video saat 3-də çıxacaq efirə. İnternet də yox, dünənlərim. Allah şahiddir. Allah şahiddir. Dünənlərim 4 saat mən qalmışam Pakistanın vişqasının altında. 4 saat. Tutmur da qardaş. Bu şəbəkəyə baxan yoxdur. Nəzarət eləyən yoxdur. Tutmur. 30 manatımızı veririk, interneti alırıq. O interneti gözümüz görmür, nə tər xəstədir, nə tər oldu. Həmin pulunu ver, həm də əziyyət çək. Bax, burdan Azərselə müraciət edirəm, rəhbər şəxslərə, bu işə kim baxır, əgər biri izləyirsə, xahiş edirəm, buna bir çarə qılın. Bərdə rayonunun Şirvanlı Sovetliyi ərazisində, xüsusən də Dəymədağlı kəndində Azərsel deyilən bir şey yoxdur. Zəng edirsən, istənilən bir nömrəyə zəh vurursan, birinci onu deyir ki, bu nömrəyə zəh çatmır. Gələ bir iki dəfə yığasın, internet yoxdur, xahiş edirəm, əgər bizi olarsa hansısa bir işçiniz, əməkdaşınız izləyirsə buna çarə qırın. Azərselin şəbəkəsi demək olar ki, sıfır vəziyyətdədir Şirvanlı ərazisində, xüsusən də Dəymədağlı kəndində. Biz bir videonu yükləmək üçün gəldik, az qala gəlib çıxırıq, vallaha az qala ki, gələ çıxa Ağdama. Yəşən Wi-Fi-dir sizdə? Yox, adı bax, 30 manatı paket götürürüm. Paketi baksinlə götür. Məndə baksinli eşək işləyir. Bax, bilmirəm, indi buna sərbidən. 10 ildir işlədirik. 10 ilə yaxındır. Çox belə əziyyət çəkirik, çox belə əzab çəkirik. Bir videonu, 20 dəqiqə qalıb videonu 4 saatda yükləyə bilmirik. Baksinli yüklə, gör baksinli yaxşıdır. Mən istəyir ki, biz yedək, çox danışmayaq, yəqin ki... Oldu, narahat olmaya şey qaydasını... Axşam üstü gələcəm, axşam üstü hökmən gələcəm. 7-yə kimi burada olacaq. 7 tezdir. Yox, tezdir. Yol pulu verirsən, orada mı? Hər gün bir saat sənə tez getməyə, hər gün bir saat getməyə. Fərz elə ki, həftədə bir gününü itirməkdir. Bildim, başa düşürəm, amma
Adam yorulur da. Görüşe düşürüm de. Yeri yesenci sabah kırasın. Ben sana göre diyelim de yol pulu verirsen. Yok, şimdi pul gedirdiğin canımıza gitti. Özdeki akşamı serininde sen gelirsin. Başka düştüğün. Ev serindi, yakışırdı. Her yer açıktı. Neyse ben sana göre diyelim. Sana göre diyelim. Yer o yere vaziyet yarancı palçığın olur seçse kimmiş. Ya kadınım soğanı götür bu ayak altından. Bayram kardeş. Gidek de biz gidek de burada. Natıkla geçse çatdırabilmeyeyim. Saat 1'in yarısıdır. Biz 1 saatte video hazırlayıp 1 saatte YouTube gelecek saat 3'e çatacak. 3'e kadar da 200 tane zevk gelecek bize. Videolarımızın olmasından bağlı. Ha bu iti dolaşıp bura. Ha bunu kadar amaçmak lazımdı yazık. Bayram sen canı gel bunun ayağını aç geçsin. Ama gel şey it daha o. Bayram. Tuladı, saklamalı işte. Bayram yazdım, dahalı. Evimce bota bot imiş iyi. Kur'an'ın da olsun, vaktinde yetişmiş iyi. Allah hakkı, vaktinde yetişmiş iyi, Allah'a kurban olsun. Yok, sadece biz Kur'an'cımı uçsa bunlar kaldı şolda. Kerpicin bu işi olmuyordu. Ha, dünya... Kerpic, ne yine sende kerpiç değil. Ahır günlerin yaşı daha. Ya düzgün hörülmüyor. Düzgün hiç öyle. Yok düzgün hörülmüyor. Yalıştan yalış vurup görsen yürütemiyor. Hmm. Ben de kerpiçten her gün örgü hördüm işte. Bizim o görmüşsene tövlene. Ha. Hissiyersen orada kerpiç olduğunu. Yok onu setka koysa versen. Ha setka koymuşum. Özüm kerpiçini kesmişim. Kubik var ya bak kubikin ha. Ölçüsünde. Koşa. Koşa hördüm işi koşa. İçi şöyle sıvanıp sen git ona bir tane beton mısmar vur gör. Sen hiç yersen orada kerpiçli yoksa kubik. 100 yıl ömrü var. Onu sen ne tarz kesmişim. Onu kesmeyen Allah'ın hatta danışımsa dehşete gelersen. Bu ümumiyyete kerpiç, kerpiç. Böyle bir deyim. Bazı adamlar da bilsin. Gel. Bu çiğ kerpiç öyle bir şeydi ki bunu kestim bir neyse saat her gün. Bunu bir neyse saat gün vurmama aldı. Ki partlamasın. Bunu kesen kimi gün vuranda partlayır. Ben o vaxtı özüme ev dikmek istedim. Allah'a kurban ol. Deyir, sen saydığını sağ gör fələh neyini yer. Təzə məhləmizdə getdim bir növrə də qazdım. Nə bilim, məhlənin qələmələrini kestim, doğradım. Qələmədə, 16 dənə qələmədə töküldü rusların başına. Episodlar çoxdur. O vaxtı kərpiş kestim. Məhlədən bu qələm ağaçlarını kəstim, soydum 16 dənə tir əvəzində. Tayıya qaldırıb düz qoymuşam ki, qurusun, daxal tikəm özümə. Bax, bayramı daxal kimi daxal. Bir növrəsində qalmışam, Allah haqqı. Kaçalkasını da vurmuşam. Hazırdır. Nəysə, Allaha qurbanım, 16 tirin 16-sı töküldü tok bərabər Ruslanın başına. Nəysə, bizi bir 2 ay həyatdan məhv elədi. Nəysə, kərpişə gəlir. Deməli, kərpici nə tər kəsirdim? Kərpici her gün torpağını tərtərdən gətirdim, sarı torpaq, çayla torpaq, sap sarı. Onu bizə nə tər elə bil acıdırdım. Elə bil, iki kamaz gətirirdim, iki kamaz. Deməli, saman, prestein texnologiyasını bilirlər kətdə yaşayan kəsəndə. Bunu ayağımla, adam var traktorla, pakjatorla eləyir. Pakjatorla eləyəndə o ayaq qədər effekt vermir, acamağı. Ha, vermir. Ha, bunu o qədər ayaqlayıb, o qədər bunu hazır edim ki, elə bundan çıxan iyi ki var. Bax, qıldırdı İraq bərəkətindən, İraq bərəkətindən. Bu xaşır ki, pişirəndə ki, partiyə çıxır. Bax, elə bir, bunu da gecə kəsirdim. Saat elə bir, axşam saat 9-dan, yəni gün olmur da, gün batırdı, darvazanın çörülən işıq çəkmişdim. Eynən kariyeli ki görsən, bax, kariyeli kim, bax, bizim bax, darvazanın çörü meydan çəkim edin. İşte, bax, Quran and olsun, işıq çəkmişdi, manqintofon, mürəbbəli çayda yanımda. Fisiyo, darvaza çöldən bağlanırdı, fisiyo, düz səhər saat 5-ə qədər. Nə qədər kəsim kərpiş bir gecədə inanarsan, özdə eynən,
kubik ölçüsünde. Bak hemen qalifdə durur. Kimin şübhəsi olsa bak qalif. Rus durumu mə qalifdə. Qalif, kərpiş qalifim. Sən bilirsən də qalif nədir? Belə 4-3 dəmir var. Bəlkə də bilmirəm. Dəmirdən zarsan. Hə, hemen qalif durur. Dikə tanımadı heç. Bax bu dəqiqə hemen qalifdə durur. El gün nə qədər kəsərdim? 100-ün kəsərdim. And olsun Allah'a 300 kərpiş kəsirdim bir gecəyə. İgitsən ey. Bax özdə elə belə kərpiş yox. Elə belə kərpiş yox. Bax Qurana and olsun. Onu mən elə belə kəsmişdim harca 2000-ə yaxın. 2000-dən yuxarı deyəsən. Səhv eləmirəmsə. Həmin kərpişin ölçüsü durur da. Durur da. Onu kim istəsə gedib bax bir dənə spor üçün. Ay sağ olun. Allah sizi var eləsin. Həmən Elgün kərpici elə bir nəysə başıma iş gəldi. Dedim də nə Ruslan yıxıldı. Məcbur oldum bu tirimiri, kərpici mərkəzə satmağa. Balenciaga-da gətirdim. Nəysə bu kərpici bir hissəsinin satası oldum. Müştəri gəldi baxdı müştəri. Hə, müştəri gəldi bunu elə bir birini qaldırdı, 2 dəfə vurdu yerə qırılmadı. Valla Quran haqqı qırılmırdı. Yaxşı kəsəndə qırılmır. Yaxşı kəsəndə yox, bəlkə onu deyirəm. Onu bax bu deyə yani, onu acıtmaq lazımdır. Həm acıtmaq, həm də onu günün şüası vuranda o bir neçə gündən sonra başlayır üzündən çat verməyə. Hə. Amma onu mən gecə kəsirdim. Gecə ona lazımdır ki 2 saat onu gün vurmasın. Bərkiməyə lazımdır. Hə. Bax usta hesabını götür ki, usta hesabını götür ki, bu kubik baltası ilə bax şöhrətin atası hörmüşdü. Fərəş müəllim. Bu kubik iki balta ilə kəsirsən, bax eynən kubik baltası ilə kəsirdi. Ona görə də keyfiyyətli olubdu. Keyfiyyətli olubdu. Pul dərdindən satdım da. Hə, pul dərdindən satdım. Tirləri satdım, şifrləri satdım. Bir dənə daxalın, bir daxalın materialını yığmışdım. Bax, eynən bax bayramda hal kimi. Bin öyrəsin özüm qalmışdım. Bunların ki elə keyfiyyətli kəsirmiyib. Hə, yox, bu kərpişlər. Sadəcə elə kərpiş kəsmişdim, kərpiç. Zulüm deyə oyu. Onu əxləmək. Üş, onu var. Bax, bir kamazı bir gün əxləyirdim, acıdırdım. Yığırdım elə bir, vururdum üst-üstədən. İssə-issə eləyirdim. Yəni, Allaha qurbanım, Allah elə bir adama güc verirdi. Yorulmurdum o. Mamam yazıq deyirdi, ay bala, sən öləssən. Saat 5-ə qədər kərpiş kəs. 5-ə qədər, iş bundan bitmir. 5-dən də sonra get 90 baş heyvana, fermara, 3 dənə fermanın malına. Rahatlı gəl. Fermada da işləmişəm. Ay, fermada işləyirdim. 3 dənə fermada işləyirdim. Hər qapıda 30 baş mal. Bir gündə, bir gündə. Bax, 2 il ardıcıl, 2 il ardıcıl. Bir gündə 5 iş görmüşəm. 3 dənə ferma, başqa-başqa qapılarda. Həm ayaqqabı tikib, həm də dükan işlətmişəm. Balaca putqan var idi. İçində nə bilim, hər şey satırdım da. Qabanda da bir dənə balaca stolum vardı, ayaqqabı tikirdim. Mən bir il kariyerdə işləmişəm. Onun əziyyətinədir. O mən bilməyə yaxşı. Qonşular, qonşum gəlirdi. Qonşum, bax Hüseyin qonşu gecə gəlirdi evinə. Ay, düşürdü deyirdi, ay qonşu sağ mənim yazığım yox. Sən özünü niyə öldürürsən? Saat 4-də, səhər saat 5-də bazara gedirdi, o da yazıq. Deyir də, bu vaxt insan işləyir, cəmaat yatıb şirin yoxdur, sən buradan da hələ gedəsən, fermi yax. Belə şeylər var, ey. Allah qurban olun, görsən, elə əziyyət çəkəmsən, Allah da baxır, adam nəsə qismətini yetirir də. Quran haqqı, bir həvəslə bir növrə qazdım. Mamam elə bir məhləni, təzə məhləmizi yarısını verdi mənə. Getdim təkcənə, heç kimlə kömək eləmədi. Təkcənə bir növrə qazdım, tək. Onu... Bilci dənə, maşallah dənə oğlu mobil üçün. Gördü təkcə bir növrə tökürəm, tək ha. O vaxt qardaşlarım hamısı Bakıda, biri nə bilim, haradasa da, Bakıda, Bakıda olur. Gördü ki, təkcəni həmə beton tökürəm, tək ha. Yazıq sudan gəldi, onda lapatqası var da. Düşdüm ona bir iki saat köməkdə, də sən bunu nədə tökəsin. Balaca yer idi, 7-nin 4-də daxalıydı. İndi həmən bir növrənsində, həmən bir növrənsində qardaşım qəşək tuğla tikdi. Heyvanlısında. Yəni, oranı sonra verdi ora. Nəysə, Allah ömür versin hər kəsə. Allah, amin, Allahın amin. Qismətindən heç kim qasa bilməz. Bayram qardaş. İndi bugün şükür Allahın bu qismətidir ki, sənə bu ev tikilir. Kimsə deyir, falan kəsə tikilmədi, bəhmən kəsə tikildi, falan kəsi falan kəsdən üstün bildim. Bunun hamısı əfsanə söhbətlərdir. Allahın da olsun. Qismət kimin alına, kimin qəlbinə, rəyinə, nə bilmə, Allah nə yazıb o da görüləcək.
Heç kim heç kimin nətə deməyə haqqına girmir. Bu nədirsə qismətdir. Mən özümə ev deymişəm, bilirəm ev deymə nə deməkdir. Nələr gedir. Əziyyəti nələrdir. Nəysə, dəyərli izləyicilər, çəkilişimizi yekunlaşdırdıq. İnşallah sizlərlə ikinci çəkilişimizdə görüşəcəyik. İkinci çəkilişimizdə Natiq qardaşın evində gedən işləri, Natiq qardaşına evinə hədiyyə, həm də Bayram qardaşın evində gedən işləri çəkib göstərəcəyik. Hər birinizdən xahiş edirik ki, ikinci çəkilişimizə qədər bizi sevindirəsiniz öz maddi yardımlarınızla. Allah sizləri həmişə var eləsin, inşallah. Dinləyicilərimiz, Anar qardaş da gəlibdir. Əllərin, qolların var olsun. Allah Anar qardaşına canını sağ eləsin, ömrünü uzun eləsin. İnşallah Xunanın kanalizasiyası addən olacaq. Ona görə quyu qazmaq, Anarın quyu qazacağın. İndi bütün kanalizasiya taxtının elə bir kəndiri çəksin, tadır üstə. Ha, inşallah. Allah qorusun, bunu satır alsa, bir ilə quyunda qalır. İnşallah, inşallah. Allah qorusun, tatil verir. Allah sağ olsa, sağ eləsin, Allah balanı sağlasın. Sağ ol. Var ol, təşəkkür edin. Hali usta zəhmət olmasa gördüyün iş haqqında qısa da olsa bir dəqiqə məlumat ver. Qardaş, Allah xeyir versin. Sağ ol. Tübbanı qoyduq ki, hazırda tübbanı düşü döcəyi bağlamışıq, bizə tübqası qalır. Unitaz da hazır. Bir də işıqları vurur, unitazı bağlayıb, işıq qutarırdı. Ondan sonra çöl işlər. Ondan sonra çölə. Əlin qolun var olsun, Allah yardım edən hər bir kəsin köməyi olsun, qazimizə buzur kömək edirlər. İndi mən xahiş edirəm, yəqin ki, Natiq qardaşın borcu var, dəstəklərin əsir gəməsinlər. İnşallah Natiq qardaşın devi tam demək olar ki, 90% işi görülüb, 95%, 5% iş qalıb. Allahın izindən o da qutarar. İnşallah qardaşlar dəstək olarlar. İşimiz yekunlaşar, yarım çıxarmaz. Sağ olsunlar, qardaşlar, hamısına təşəkkür edirəm. Allah razı olsun hamısından. Sağ ol. Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. İnşallah Talih Usta Natiq qardaşın evində Talih Usta ilə mən istəyirəm. Hamamı hazırlayırıq, demək olar ki, krant hazırdır. Qatları hazırdır. Yavaş-yavaş Allahın izniyyə iş gelir. Natiq qardaş, Allah xeyir versin. Sağ ol, sağ ol. Mən də salam verirəm dəyərli izləyiciləri. Sağ olsunlar, Talih Usta işləyir. Hər şey qaydasında gedir. Allah razı olsun hamınızdan. Hər şey yaxşıdır. Allah çox-çox xeyir versin. Çox sağ ol. Yaxı, onda da iş xeyirək gedir. Allahın izniyyə axşama kimi yaxı olunun hamamı hazırlayacaq, qalacaq. Anar da qardaş da gəlir, xətti çəkəcəyim, quyunda qazıb. Hər şey yaxşı olacaq. Unitaz da Talih Usta hazırlayıb, indi qoyacağın yerinə inşallah. Allah xeyir versin.